Cəsur döyüşçü Məmmədov Elvin Eldəniz oğlu Qarabağ uğrunda gedən döyüşlərdə Füzuli, Kəlbəcər, Cəbrayıl, Xocavənd, Xocavəndin Böyük Tağlar kəndində qəhrəmanlıqla döyüşərək şəhidlik zirvəsinə ucalmışdır. Allah rəhmət eyləsin. Döyüş yolu. Şeir Məmmədov Elvin Eldəniz oğluna ithad olunur. Qarabağ yurdunun qəhrəman oğlu. Qarabağ uğrunda ölməz oldunuz. Qarabağ yurdunun qəhrəmanını vətən unutmadı. Siz tək oğlu. Qəhrəman Elvinim, cəsur Elvinim. Ölümün yolunda ölməz oldunuz. Qarabağ yurdunun oğlu oldunuz. Ölümdən qorxmadın, irəli getdiniz. Alıb Qarabağı yağı düşməndən. Üç rəngli bayrağı siz ucatdınız. Dönüb bu vətənin oğlu oldunuz. Döyüş yolun Füzuli, Kəlbəcər, Cəbrayıl oldu. Döyüşdün düşmənlə son nəfəsədək. Vətənə uzanan əlləri kəsdiniz. Ölmək qorxusunu siz unutdunuz. Əhsən, bu vətənin qəhrəmanına yurda göz dikənin gözünü oyduz. Vətən üçün canından keçən Elvinim, dönüb bu vətənin oğlu oldunuz. Bu xalqın yaddaşında qəhrəman tək qaldınız. Ey qəhrəman Elvinim, sizinlə fəxr edirik. Bizim gözlərimizdə siz zirvəyə ucaldınız. O zirvədən heç zaman bir daha enmədiniz. Qarabağın, bu elin qəhrəman igidisən. Döyüşlərdən döyüşə gedən igid qəhrəman. Sən ölümlə üz-üzə, göz-gözə dayanmısan, düşmənlərin başına od, alov yağdırmısan. Xocavənd uğrunda gedən ağır döyüşdə ucalmısan ən uca şəhidlik zirvəsinə, şəhidlik zirvəsinə. Başını uca olsun, ey qəhrəman anası, sevimli əziz Nübar, əziz şəhid anası, Elvin kimi qəhrəman tarixlərdə qalası. Başını dik tut ana, haqqın dərgahına ucaldı Elvin balan, ucaldı Elvin balan.